Gənclərin, tələbələrin texnoloji yeniliklərlə tanış olduğu və bu yenilikləri müasir həyatlarında, gündəlik həyatlarında tətbiq etdikləri bir texnoloji parkdayıq. Hansına ki, gəlişimizin səbəbi əslində elə bu yeni il ağacı, bu yol kadı, hansını ki, tələbələr cəmi 3 günə ərsəyə gətiriblər. Gördüyünüz bu yeni il ağacını hazırlayarkən onu göstərmək istədik ki, ağacları kəsmədən, tullantılardan da bu cür yeni il dekorları hazırlaya bilərik. Hazırlayarkən bunlardan istifadə elədik. Ortada gördüyünüz bu boru PVC borudur. Daha sonra bu gördükləriniz dövrə kartlarıdır. Sadəcə bu iki cihazdan biraz işıqlandırmadan istifadə edərək yeni il ağacı düzəltdik. Yolkanı tələbələr istifadəyə yararsız cihazlardan hazırlayıblar. Daha dəqiq desək, yeni il ağacı elektron tullantılardan yığılıb. Müsahibim deyir ki, tələbə yoldaşları ilə ərsəyə gətirdiyi bu dekorativ yolka texnoparkda, yəni onların təcrübə otaqlarında saxlanılır və hər dəfə ona biraz əlavələr də edilir. Hündürlüyü 2 metr 30 sant, 2 metr 20 sant aralığındadır. İstifadə olmuş dövrə kartlarının sayı hər dəfə əlavə olunur, amma hal-hazırda 100-dən artıqdır. Hazırlayarkən əsas 3 insan idi, amma başqa maraqlanan şagirdlər də kömək edirdi. Əlavələr də belə ola bilər ki, əlavə bir işıqlandırmalar düşünürük, bura digər dövrə kartları qoymağa fikirləşirik. Gənclər bu işləri ilə həm də onu demək istəyirlər ki, əsas istedaddır. Yəni, bahalı yolkalar və yeni il dekorları almaq vacib deyil. Bacarığı olan evdəki tullantılardan da fərqli və maraqlı yolkalar, bəzəklər hazırlaya bilər. Çinarə Vaqif, Fərid Ələkbərli, Dili Səhər.